canlı dəyişmələr. Gülüm benim, yana səhər səhər. Akşam sabah hey, hey. Yer diyərəm mən, biz mehriban oynayık. Ağzına çiçəyik. Bu dağlardan, hey! İstedat nümayişi. Tanınmış sənətkarlardan özəl açıqlamalar. Başa düşmədim. Bizdə səndən mənim söhbətim yox oldu. İnstagramda bilirsən, neylədim. Mən bir də müsahibə versəm. Məşhurların ilk dəfə efirə çıxan doğmaları. Şənbə və bazar səhərinizi bizimlə açın. Zaurla Günay sizi darıxmağa qoymayacaq. Seninle bir sonbahar mevsimiydi tanıştık. Sanki birbirimizi yıllarca aramıştık. Deyirəm ki, o qədər ki evə qonaq gəlir gedir, hərdən sən istəyirəmsən, gəl otur 2 dəqiqə. Deyirəm, hərdən istəyirəmsən, bəzən elə olur ki, insanlar ailə qurandan sonra deyib ki, məişətləşirlər. Qadın girir evə, qab, qazan, elə bir o ilk romantikalar olur, belə sevgili əslində, olan vaxtda. Əslində, bizim qanımızda o nişanlı olan müddət ən şirin vaxt olur da. Sonra qayğılar başlayır. Biz nişanlı olduq ki, səhər durursan, hanı mənim köynəyim? Hanı mənim şallarım? Hanı mənim səhər yeməyim? Yox, mətbəxtdən çıxmır qadın, o iş, bu iş, qayğılar. Sən özə fikir vermişsən, axşam da oturur telefonda. Biz bir-birimizin gözünə baxıq, danışaq. Gəl bir oturaq, bir-birimizin gözünə baxaq, danışaq. Hara indi? Valla. 5 dəqiqə qonaqlarımız adam, çatda yox, çatda. Yox, adam bir sənətər məişətləşir. Əslində, məişət o sevgini, münasibətləri, hamısını didib parçalır. Əsələ görə deyirlər ki, məişət qayğıları adamı bir-birindən uzaqlaşdırır. Gəl bu söhbət eləyək də səndən göz gözə. Nə məsələdir, nə ol? Nətər olur, sevgili olanda gözümə baxa-baxa danışın, 2 dəqiqədən bir o tərəfə bu tərəfə baxsan. Niyə? Utandım ben eləyim. Nədən utanırsan ki? Halal hümmət həyat yoldaşından da mənimlə əmdən utanırsan ki? Gəl elə bil ki, o ilk vaxtlara qayıdaq. İlk vaxtlara? Hə. Amma neyinə sən da gör, altı neçəyir bir yerdə? Gəl elə bil ki, ilk görüş kimi görüşək də, belə deyək də. İlk görüşümüz yadındadır. Yadımdadır, niyə yadımdadır? Hardan yadımdadır? Sunsetdə oturmamışdır. Onu demirəm, lap ilk görüşümüz, bir-birimizi gördüyümüz gün. Mən müsabiqədən seçildim. Məni sənə tapşırdılar. Ki, sən bu qızla məşğul olacaqsın. Məşğul oldum mu? Məşğul olduğunda da nə istəyirsən. Gəl elə təsəvvür eləyək. Bax, bu bayaqki mahnı qəşəng idi elə, həmin o romantika ilə. Mən gəlirəm də elə bir ki, görüşək. Sən gəlirsən, mən oturub səni gözləyirəm, gəl. Hə, gəl. Biz artıq tanışıq, yoxsa tanış deyilik? Biz tanışıq da. Mən səni gözləyirəm. Tanış. Ged otur. Axı, mən belə həyəcanlanmamışdım, yox. Bu kimin adıdır onda? Mən belə həyəcanlanmam. İlk görüşümüzdürsə, bu kimin adıdır? Yox, da həmin duyğuları. Başa düşürsən, insan o qədər məişətləşir ki, yaddan çıxardı. Bax, nə qədər ailələr var ki, məsələn, evlənənə qədər hər şey var. Romantika, sevgi, məhəbbət, duyğular. Şəxsən alınar o, yəni ailəyə bir istilik gətirə bilər. Nə? Ailəyə bir istilik gətirə. Əlbəttə, insan məişətdən qopub heç olmasa bir əlindən tutsun desin ki, yadındadır biz bir-birimizdən ötürü nə qədər mübarizə aparırdıq. Yadındadır mən səndən ötürü, sən məndən ötürü. Yadındadır dalınca gəldiyim, yadındadır gözlədiyim. Heç olmasa bunu söyləsin. Bəlkə onu eləsələr, heç bu qədər ailələr də dağılmaz. Məsələn, o qədər bir-birini sevən, bir-birini üçün mücadilə aparan ailələr var ki, amma indi baxırsan ki, hərəsi bir tərəfdədir. Bizim mahnımız hansıydı? Bəlkə kimsə barışdı bundan sonra. Hansıydı bizim mahnımız? Ən belə bizim. İlk mahnımız? Özcan Dənizin mahnısıydı. Hansı? Çəkilmişdi klipinə də. Yox. Deyirlər ki. Hə, deyirlər ki, xatıram. Deyirlər ki. Yə, verin gəlsin deyirlər ki. Deyirlər ki. İnsan gərək hər günü elə yaşayasan ki, həmin gün yadındadır. Deyirlər ki. Hə. Ondan sonra başladı da, hər şey o Amostan zaddan sonra oldu da, hər şey. Sentyabrın 25-i idi. Aha, tarixə qədər yadındasın. Yadındadır. Sən yadında saxlamarsan, biz qadınlar hər şeyə diqqətliyik.
Gəl həmin günü xatırlayaq. Yes. Masada idi o. Onu görsən. Sən ora. Deyirlər ki, vida edəndən sonra qaranlıq otağına qapanmışsan. Yatanda da telefon qucağında tənhalığı hərkəsdən tanısan. Deyirlər ki, heç kəs bilməsin deyə bütün dostlarından ayrılmışsan. Qürurun güc gəlibdir ürəyinə. Deyirlər ki, lap qocalmışsan. Deyirlər ki, tanışlardan birinin məclisində olmuşsan. Deyirlər ki, kimsə bizim havanı sifariş eləyir. Tez gəldi, keçdi. Allah bilirsən sənə hansı? Biz bu mahnını onun yarısı studiyasında, mən qırmızı paltarda. Ay, qayıt kəndimizə qayıdaq, uşaq, Dilavər. Da bax, onun da görüntülərini tapın da uşaqlarına. Ev, eşi, uşaq, Dilavər. Dilişi düzəldi oradan. Düşəyini balamın. Sağ olsun, Nur Tekstil. Gəl, bir dənə şəkil çəkək qoyaq Instagrama. Gəl, dilişimizlə. Və bir şey soruşaq. Nə soruşaq insanlardan? Gəl soruşaq ki, evlilərdən soruşaq ki, evlilikdən sonra həmin istilik qalıbmı ailədə, yoxsa nə dəyişir? Aha, olsun. Və sizə nə mani olur, onu yazıb göndərərsiniz. Hamısı yazacaq qaynanam. Yazıq qaynanalar neyinirlər ki? Yaxşı qaynanalar da təbii. Hər gün, hər an, hər dəqiqə gözləyirsən. Yazıyan yaxşı qoy, bunu qoyun. Nə biləydim, nə bilim, bəlkə laf indi, qayıdıb gəlsəm. Əlaçlar. Yerləşdirəm. Çay qoymuşsan sən? Hə, qoymuşam. Əyləş süzüm. Oy. Sən, qoy, bunu yerləşdirəm. Altını yandırın. Gözlə, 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 tələsmə. Dəm də hazırdır. Bu elə isti saxlayır ki... Tələsmə, tələsmə, gəlirəm, gəlirəm. Əladır, bu da Nur Tekstildəndir. Evlilikdən sonra... Həyatınızda, ailənizdə nə dəyişib? Həyatınızda, ailənizdə nə dəyişib? Sizə nə mani olur? Yazın, canlı-canlı göndərin. Evlilikdən sonra ailənizdə nə dəyişib? Nə dəyişib? Tənaşda qatılır. Balalarınız var. Min şükür. Yerləşdirdik canlı-canlı. Kim nə istəyir yazsın göndərsin. Gəlirsən, gəl bir yerdə çat. Gəl bir yerdə. Qonaqları gözlətməyə. Bəh, bəh, bəh. Ay, Zargör, kim gəlir? Ay, Allah. Ay, maşallah. Siz bizə gələrmişsiniz. Salam, mənim. Siz bizə gələrmişsiniz. Siz bizə gələrmişsiniz. Gözəllər gözəli, Şəfiqə xanım. Ooo, Yəsəf bəy, gəl. Hoş gəldiniz, hoş gəldiniz. Gəl, sağ olun. Çox sağ olun. Elə siz özünüz də bir mələksiniz. Ay, nə gözəl, elə siz mələksiniz də. Ay, nə gözəldir. Çox gözəl. Siz sağ olun. Bu da mələkdir. Bu da elə mələkdir. Ay, maşallah. Meri, xoş gəldiniz, xoş gəldiniz. Necəsiniz? Xoş gəldiniz. Meri, özün müsün sən bunu? Xoş gəldiniz. Bu Abşeron'dur, Spice. Abşeron'dur. Hoş geldiniz. Necəsiniz, nə var, nə yox? Mənim gəncliyimin qorxudur. Mənim də uşaqlığım. Arif bəyə hoş geldiniz. Mənim də uşaqlığım. Siz gələsiniz. Valla, heç biz də dəyişməmişik yəni. Heç birimiz. Maşallah olsun. Buyurun. Gəlin, gəlin, hoş geldiniz. Mən ötərəm günə qalxıma. Bax, sizin kimi qonaqları görəndə güləriz olmayaq. Nə yaxşı geldiniz siz. Nə yaxşı siz varsınız. Allah sizi qorusun. Ay mən səni çox istəyirəm, daha izah. 100 ildir görmürəm, sizi. Elə darıxmışdım sizdən. Eşq olsun sizə. Allah sizə. Doğrudan çox istəyirəm, neysəniz? Mən də elə doğrudan istəyirəm. Yalandan istəmək olur ki. Yalandan istəmək olur ki. Mən istəyirəm, çox istəyirəm. Bir şəhəmiz cavanlıqda, bir cavanlıqda. Gəlin, gəlin içəri. Gəlin içəri, qapıda dağılır. Baxşəliyev tanıyır. Can, çox sağ olun, çox minnətdarım hamısı. Gəlin, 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 gəlin. Ay Allah, gör nə gözəl insanlar bugün bizə gəldi. Şəfiqə xanım, kömək eləyim istəyirsiniz çantanızı? İllərin sənətkarı, böyük sənətkarlar.
Eşk olsun, eşk olsun. Mən... Gəldim. Gəlin, Mehrixan. Necə yalım Şəhrə xan var? Yox, qara qəşəyim. De, bu, bu, bu. Gözəl. 17. Amaçı üstadı. Çox sağ ol, çox sağ ol. Əlbəttə, aynı şəhrə. Kim öz sinəsinə döyə bilər? Sonra onu efirdən deyir, çox. Ya siz varkən kim sinəsinə döyə bilər? Ayaq üstə qalmayın, gəlin keçin. Valla, gəlin, gəlin, gəlin. Çox sağ ol, çox sağ olun. Günay, bir çay dəmləmişəm mi səhər-səhər? Dəmləmişəm de sizirəm. Verin mənə Şəfqə xan, verin. Buyurun, bura. Şəfqə xanın yanından əyləşin. Əyləşin, əyləşin. Ya bu evin hər bir köşəsi sizə qurbandır. Şəfqə xan, nə tərsiniz, nə var, nə yox? 3-4-5-6. Hələ ki... Yaxşı, çox sağ ol. Şəfqə xanım, bir dənə mənə deyin, siz bilərsiniz, kim açıq çay içir, kim tünd çay içir? Mən açıq. Açıq içirsiniz. Arif bəy, siz? Açıq. Mehri xanım? Normal, hamımız açıq. Əvvəldən soruşuram. Mən tünd xoşlayıram. O mənim xasiyyətimi bilir. Mən biraz tünd çayı sevənəm. Siz necəsiz? Sizi neçə illərdir mən görmürəm. Ay Allah. Çox sağ ol. Sizi görmürəm. Çox sağ ol. Yazılamək nədir? Bizim hamımızın borcumuzdur. Allah ömür versin. Bir dəfə biz çıxış elədik o Xızılların məclisində, yadıma gəlir. Çox gözəl də keçdi. Ondan sonra da məni görənlər nələr dedilər. Hələ indi görün bundan sonra nələr deyəcəklər. Bundan sonra görün kimdir evimizin qonağı, hələ kimlər gələcək. Çox dəyərli sənətkarlar, çox samballı insanlar. Bizim evə belə də, bizim ev belə evdir. Özdə zahur. Belə demək təkəbbür olmasın. Bizim evə ailəvi gəlir hamı, ailəvi. Elə ən özəlliyi də bundan... Bir nostalji duyğular yaşayacaq bugün. Həm Şəfiqə xanımdan, həm Arif müəllimdən, həm Yasəf müəllimdən. Yasəf müəllim udun atasıdır da. Bəli, Əhsən müəllim alsam uzun illər çalışır. 14 yaşından çalışır. Deməli, həmişə hara gedirsiniz, meyrini götürürsünüz. Sarbi də mənə səmək. Bəs obrisi qızınız? Hə, obri musiqiçi. Nə olar, indi adam musiqiçi olmayanda anasının atasının yanında olmaz. Mən də buradayam deyə bəlkə, burada olmasam. Getmək istəyirsən deməli, Meyr. Yox, məsələ. Getmək istəyirsən, Meyr. Meyri bir aralar oxumurdu, ifa eləmirdi, ancaq kamançada ifa eləyirdi. Sonra oxuyanda gördü ki, Meyrinin nə gözəl səsi var. Hə, o da var. Pəs, gözəl, ləzzətli. Bəlkə bir şey oxusun səhər-səhər bizə, bir çay süfrəsi ətrafında. Özə Meyri konservatoriyanın baş müəllimidir mənim bildiyim qədərilə, maşallah. Bir yerdə işləyirik də, gənc olmasına baxmayaq. Dərs günlərimiz də bir gündə gelir. Bırax da, onlar evdə də bir yerdə, konservatoriyada bir yerdə, verilişdə bir yerdə, hara gedirsən bir yerdə, el olmaq. Həb bərabər. Yox, Allah da Allah həb bərabər eləsin, amma məncə bir az sərbəstə bıraxmaq lazımdır, Arif mənim elədi, yoxsa yox? Meyri oxuyursan mı sərsər bizə? Sərsər. Vermişsiniz də mahnılarımız var da. Hə, o zaman gəlsin də bir yerdə. Gəlsin. Gəlsin. Kanadlarım
vəfa edərəm. Eşkindir mənim qanadlarım, eşkindir mənim qanadlarım. Meri, çox sağ ol. Meri, orada bir boğaz elədin ha. O yer nə qədər gözəl idi. Dəyərli Zeynəb xanım. Bu Zeynəb xanım repertuarındandır. Allah can sağ olsun. Allah can sağ olsun. Türkmen Əcəfovanın Ələkbər Ziyatayın. Deməli burada yazır ki, biri yazır ki, qoymuşum axı Instagrama. Deməli yazır ki, olduğu kimi oxuyacağam. Şəfiqə xanıma salamlar. Zaur, çox sağ ol, dəvət etmisən gözəl insanları. Şəfiqə xanım kamança çalanda rəhmətli atam heç kimi səs salmağa qoymazdı. Şəfiqə xanım çox sevərdi. Məni o illərə, atalı illərimə qaytardınız. Moskvadan salamlar. Əlbəttə, bəs nə? Bəs nə, bəs nə? Bizi bilirsiniz, elə bilirsiniz, elə belədir. Mən ona da salam deyirəm. Çox sağ olsun ki, bu dəyər verdiyinə görə. Mən qapım deyil, qonaq istəməz, ev yəsə hamını istəyər. Mən başa düşə bilmirəm. Niyə qonaq istəmir ki, hə? Yaxşı qonaq olandan sonra niyə istəyirik? Biz də istəyirik. Biz sizin hamınızı istəyirik. Deməli, bugün hər şey nostalji ilə başlayıb da. Abşeron tortu, Şəfiqə xanım. Yasəf müəllim, hamımız nostalji, Zeynəb xanımdan ifa və görə indi bizi nostalji duyğulara aparanlar kimlər olacaq? Bəh, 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 bəh. Gözəllər gəlir. Gözəllər gəlir. Maşallah, maşallah. Ay, ay maşallah, Tamilla xanım, çox sağ olun. Nə əziyyət çəkmisiniz? Valla, əslində düzdür, yaxşı edib gətirmisiniz, amma yəni, xoş gördük. Xoş gördük. Necəsiz? Sağ olun. Maşallah olsun, maşallah olsun. Xoş gördük, xoş gördük. Xoş gəlinsiniz. Sağ olun. Nailə xanım, necəsiz? Maşallah, maşallah, maşallah. Nailə xanım dünən axşam təqdimatda olub, bax görürsən, səhər-səhər bizim evimizdədir. Təbrik edirik. Çox sağ olun. Mən başa düşə bilmirəm, sizə nə olub belə hamınız gözəlləşə-gözəlləşə gedirsiniz? Nə məsələdir? Bizdə belədir də, yaş Qoy? O kimdir? Gələn yenə var. Rəşaddır. Rəşaddır. Gəl, Abşeron. Abşeron, Abşeron. Neyini bir eləcə idi. Heç olmasa sənə nağıl tortu gətirərdim də. Abşeron kim gəlir? Abşeron gəlir. Xoş gəlmişsiniz. Rəşad bəy də Abşeronla gəlir. Sözləşmək qalayın. Gəl, otur. Xoş gəlmişsiniz. Buyur, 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 keç, keç, keç. Keçin, hər mən istəyirsiniz. Verin mənə, mən qoyun. Bir də istəyirsiniz, qoyun ora. Rəşad, hoş gəldin. Deyir, Ruscan, Ruslar demişkən, skolika let, skolika zim. Neçə qışlı görüşmürük? Nə bilim, axır ki, evimizdə görüşürük. Biz o yana telefonla görüşürük. Hə, telefonla. Türklər demişkən, telefon görüşməsi yapırıq. Sağ ol, sağ ol, çox sağ ol. Gəl, gəl, gəl. Bugün hərim alət bayramıdır burada. Mən nə giyim? Bax, ürəyiniz nə istəyir? Deyə, bax, o rahat istəyir. Nə gözəl insanlar. Abşeron. Nə olar, növbəti qonaq gələcək. Hoş gəldin. Növbəti qonaq gələcəksə, Abşeron
gətirməsin də. Daha gətirmə. Onu da qoy o başdan. Xalam Abşerondan gəlir, qoy Abşeron tortu. Hamınızı salamlayıram, xoş gəldin. Rəşadcan, xoş gəldin. Nə qəşə tapçıqalar, ver mənə onu qoyum ora. Yaxşı, ya istəyirsən özün qoy, mən birdən bilmərəm, köytdən salaram. Sən aləti bilməzsən. Eşq olsun. Rəşad, bir dənə kanon ifa eləyə bilmir. Boşdur. Haradan istəyirsən eləş. Bunlar da götürüm, rahatlıq. Hadi, sağ olun. Tamilə xanım, nə çəksiniz? Sağ olun, yaxşı. Kefiniz əhvalınız? Sağ olun. Ya, nə yaxşı gəldiniz. Bilirsiniz, hazırlaşırdı. Necə, sizi çox istəyirik biz. Sizi çox istəyirik ürəkdən. Özdə hər şənbə istirahət günü saat 10-da efirə qoşuluruq. Sizin vermişinizə baxırıq. Canlı canlı. Canlı canlı, çox gözəl. Belə, nə bilim, adamın ürəyi açılır. Evimiz nətərdiz evimizə. Evimiz nətərdiz oradan, xoşunuza gəldik. Belə gözəl qonaqlarınızı gördük. Rəşad, sən nəyəcək bir o güşələrə baxmadın, gəldin oturdun, tez bazar gəldin oturdun. Səndə var, axı, girəsən bir ekspertizadan keçirdəsən. Yox, zavr, bir sən oradan girəndə bu operatorların, rejistorların dilində ofis planda, yəni ümumi plan. Bir nəzər saldım. Aha, xanıma da dedim, Günay xanıma dedim ki, çox uyut. Çox uyut. Opşik plan belə. Rejissor olaraq. Rejissor olaraq söyləyəm. Aparıcı. Musiqiçi. Çox qəşəngdir. Bak, güşələr burada, yumuşaq dəst, sonra orada mətbəx. Hamısını bir-bir seçmişim. Piyaninamız var. Həmişə qonaq qaralı olsun. Çox sağ olun. Zaur, mən çox üzr istəyirəm. Bayaq biz Nailə xanımla arxada söhbət eləyəndə deyirəm ki, insanlar Allahın istedadı olanda onu heç kim əlindən ala bilməz. Doğru. Bax, elə səndən başlayaq ki, maşallah, gözəl səsin var, oxuyursan, gözəl sazda çalırsan, gözəl aparıcı, gözəl ailə başçısı, maşallah, maşallah, gözəl oğul. Gözəl ata, həyat yoldaşı gözəl. Hər şey, maşallah, yox. Bilirsiniz, mən tamaşaçı kimi, tamaşaçı gözü, özünüz bilirsiniz necədir. Elə bax, o cürdə Eyvazovlar ailəsi. Mən bayaq Şəfiqə xanıma deyirəm ki, Şəfiqə xanım yadınızdadır. Rəhmətlik Teymur Əliyev sədr olanda. Biz bir yerdə 63-cü ildə... Ay Allah, 63-cü ildə. Bəli, biz bir yerdə... Şəfiqə xanımın onda 16 yaşı var idi. Onda təzədə olmuşdu. Bəli. Nailə xanım da təzə anadan olmuşdu. Rəşad ümumiyyətlə yox idi. Mənim onda... Siz yox idi. Mənim 18 yaşım var idi. Şəfiqə xanımın 16. İnanırsınız ki... Çox sağ olun, Günay xanım. Çox sağ olun, əllərinizə sağ olun. Canım, çox sağ olun. Biz o otaqda oturanda, qəbul otağında, Şəfiqə xanım əsirdi. Bizi qəbul edəcəkdir, bəli. Deməli, məni götürəcəklər, ay Allah, mən də sakitləşdirirəm Şəfiqə xanımı. Məni bilirsiniz, əvvəl məni dəvət elədilər, amma mən Şəfiqə xanımı içəri saldım ki, Şəfiqə xanım çox həyəcanlıdır, qoy getsin o birinci. Oradan çıxanda çıxmadı, otaqdan uçdu, uçdu. Qəbul elədilər. Qəbul elədilər. Ay, maşallah. Həmən, həmən, inanın ki, görün. O vaxt ki, mən indi heç kimin ürəyini sındırmaq istəmirəm, gözləri elə bilin ki, bilirdi ki, haradasa istedad var. Nəsə var. Yəni, onu hiss eləmək olur da. Yəni, o istedadlı insanlar lazım. Peşəkarlar var. Mən bu ailəni çox üzr istəyirəm. Nöqtə qoyacaq mıdır? Çoxdan tanıyıram. 63-cü ildən. Baxın, Yasəf müəllimlə biz böyük bir proyektdə işləmişik. Çaşoğlu şirkətlər. Bəli, qrupunda. Həmlə xanım kitabları elektron variantını oxuyurdu. Bəli. Sonra Rəşadla. Rəşad yox. Allah rəhmət eləsin. 35 yaşlı idi. Bəli, Şəfiqə xanımın yoldaşı da televiziyadan biz uzun illərdir tanışıq. Onlar konsertə gəlirdi biz aparıcı kimi. Rəşad, gözəl aparıcı. Rejissor idi, aparıcı son illər oldu. Bilirəm də, mən... Nailə xanıma rejissorluq eləmirsən, Rəşad. Biz axı birinci mövzu qoyduq ki, insan evləndiyi zaman elə bil ki, hər şey o qədər şirin olur ki, o evliliyə qədər nişanlı münasibətləri falan. Evlilik axı məişət olur və məişət başlayır parçalamağa da hər şeyi.
qayğılar, uşaq, bura bir də yadından, bir də baxsan ki, yanında həyat yoldaşındır. Amma bacarıb onu parçalanmamağa qoymaq lazımdır. Amma demək asandır təbii ki, elə adamlarda var, elə insanlarda var ki, alınmır da bu. Yazırlar ki, evlilikdən sonra iki gül bala sədaqətli həyat yoldaşı, bir də ana kimi hörmət qoyduğum qaynanam əmələ gəlib deyirlər. Peri yazıb ki, yalnız dəyişən bir şey var ki, 2 idik, indi olmuşuq 4. Yəni, 2 gül balamız var. Sevgi yenə də həmin sevgidir. Allah bütün sevənləri qovuşdursun. Amin. Nailə xanım, oğlunuzu niyə gətirmədiniz? Oğlum biraz məşğul idi, gələ bilmədi səhər-səhər. Ona görə... Belə nə işlə məşğul idi vardı. Oğlum işləyir təbii ki, nə? Artıq 30-cu yaşa keçib. Maşallah. Maşallah. İki oğlandı. Tupu gözləyməsin. Ya sizi zərri yandıracam sonra hamınıza burada, valla. Ümumiyyətlə, bugün yandırmaq lazımdır. Doğrudan da gözəl qonaqlarımız var. Ki, əlindən tutum gətirim. Ona görə müəyyən işləri var və ona görə onun biz yoluna qoya bilmədik. Nailə xanım, mən ümumiyyətlə, efirdə görünüb, İslamdır da səfələməyəm sadə. İslamdır, ha, yox, efirə çıxmayıb. Efirə çıxmayıb, amma müəyyən tədbirlərdə həmişə mənim müşahidə edir. Mən hara geçsəm, dünən mükafat alma mərasimində məndən idi, məsələn. Təbrik edirəm. Rəşadın hələ balaları. Allah qorusun. Fikirləşib ki, səhər-səhər götürmək lazımdır. Biz qısaca bir sponsorlarımız var. Onlara bir təşəkkürümüzü bildirək, daha sonra davam eləyəcək. Siz yeyin için, rahat olun, bizə fikir verməyiniz. Əlbəttə. Yox, biz evdəyik. Yox, yəni efir bayaq reklam getdi, dedim. Biz onu bilmirik. Canlı girirlər evə çıxırlar. Girirlər çıxırlar, onu bizə söyləmir. Hə, onu bizə söyləmir. Bayaq dediklərin hamısı gedib efirə, narahat olma. Qoxsundan soruşun, ey. Bayaq bir adamın dalınca danışırdım burada. Mən yazırsam. Həs səni. Onda bir işin olmasın ama. Sonra bir gələr. Yo, yo, çox mülayim bir insandır. Rəşad. Rəşad. Rəşad heç kimin nəyində danışmıyor. Neysə, keçdik biz sponsorlarımıza. Deməli, bizim bu sponsorlarımızdan sizə verəcəyik. Bizim dəyərli krallarımız var, kral kalbasalarda. Həqiqətən çox dadlıdır. Biz sizə verərik onlardan da bir evdə dadarsınız, baxarsınız dadına, ləzzətinə. İçdiyiniz çay nətərdir? Mən elə onu soruşmaq istəyirdim ki, bu nə çaydır? Beta. Çox belə qoxulu, ləzzətli. Çox. Mən beta alırdım. Özdəki Earl Grey alıram. Earl Grey alırsınız. O da gözəldir. Günay səhərlər Earl Grey içməyə xoşlanmır, amma mən sevirəm o qoxulu. Əcəbdir. Heç bu Earl Greydir, amma... Çox qoxusu qəşəngdir. Səhər-səhər su içmək lazımdır. Onu mən eləyirəm. Yəni, səhər su içirəm, ardınca gəldim, betamı içirəm. Sonra bizim varımızdır vitamin şirələrimiz. Əslində, istəsəniz, bu vitamin şirələrimizdən də sizə verə bilərik. Burada apelsinimiz var, mandalimiz var, sonra gilanarımız var. Bütün... Vitamin, min bir gecə. Nəvruz da qara qarağat o qədər gözəldir, gözə də xeyirlidir. Çox dadlıdır, uşaqlarınız da içsinlər. Sonra bizim nəyimiz var? Sonra bizim varımız da optimalımız. Günay, səndə var da informasiya optimal haqqında. Bəli, mayın 31-nə kimi bilirsiniz ki, Bakıda Bakı Shopping Festivalı keçirilir və Optimal Electronics mağazaları həmin festivalda bütün məişət texnikası, elektronika və mebel məhsulları ilə iştirak edir. Belə ki, mayın 31-nə dək aldığınız istənilən məhsulun 18% əlavə dəyər vergisinin böyük bir qismi dövlətimiz, qalanı isə optimal tərəfindən geri ödəniləcək. Ona görə də tələsin optimal elektroniksa ətraflı məlumat almaqdan ötürü 012-954. Deməli, mən sizə bir şey deyim. Bu bir arvaddır. Bu bir qadındır. Allah hamd olsun. Bu bir xanım. Ət çəkir, sox çəkir, mikserdir, qarışdırır. Bir dənə uşaq dünyaya gətirmir. Vəssalam, qalan nə var hamısını eləyir. Buna zaks da lazımdır, öyle yok. Bunu öyle gedirsen, optimaldan götürüp gelirsen eve. Vəssalam, qurtardı getdi. Doğrudan yok. Münasibətlər də soyulmaz bundan. Acan? Hə, bu universaldır da. İnşallah, mehri ailə quranda biz ona cehizlərini optimaldan göndərərik. İnşallah. Bizim mətbəx oradandır. Onda deyək, Arif. Müştəri gözü ilə baxarım. Müştəri gözü ilə baxarsınız, bir dənə baxın, görün nətər. Həm çörək olur, həm ət çəkir, həm şirə çəkir, hər şey var üçün. Rəşadcan, səndən bir ifa işidəkmə səhər-səhər, sonra davam eləyəcəyik. Rəşad bəy bayaq şəkil çəkdirmək istəyirdi. Gəlin şəkili çəkək. Çəkdirdik. Çəkmədik. Ha, çəkdik. Yox, düz efirdə eləyərik. İndi mən bilmədim, efirdə reklam idi, bir dənə də çəkdirək. Hadi, gəl çəkdirək. Qoy çəksin, kimsə zəng vurursunuz artıq. Hal-hazırda efirdədir, 20. Sən dur, oxu bir dənəsini, ən yaxşı. Sonra çəkərik. Ən yaxşı, bir dənəsini oxu. Hələ sonra Nailə xanımın bizə sürprizi var. Bu verilişin prodüseri. Sizin istəyinlə bu mahnı saçlandı. Sizin xəbəriniz var, Nailə xanım bizə nə bişirəcək bugün? Söz verin. Zəxətala yemək olar. Balakən. Balakən. Nədən dedim, o hazır.
xəstəsi oldum düşdüm yollarına. Bu tanrım nə bəxş etmiş tənbək qullarına. Dolağından şərbət ansa içsən olmasan. Uzağımda keçən ömrü külə sevmasan. Gəlirəm desə o mənə bir dəfə yer öpərəm. Onu sevərəm, sevərəm. Öz bəxtimdən çox sevirəm desə o mənə bir kərə. Akşam oldu kölge düştü mehzündü her yanda. En sonunda bin bir sefrar göründü yılanda. Gözler gördü gözlerinde dağ çekildi kalbime. Neyleyim ki son ümidim kaldı ehdi pirmanda. Neyleyim ki son ümidim kaldı ehdi pirmanda. Sesim oldum düştüm yollarına. Bu tanrım ne bəxş etmiş tənbək qullarına. Dodağından şərbət damsa içsən doymasan. Uzağımda keçən ömrü külə sevmasan. Sevirəm desən o mənə bir kərə yer öpərəm. Onu sevirəm, sevirəm. Öz bəxtimdən çox sevirəm desən o mənə bir kərə yenə ölərəm. Axşam oldu kölgə düşdü meh süründü hər yanda. Ən sonda min bin saf yar göründü divanda. Gözləri qaldı gözlərində dağ çəkildi qəlbimə. Neyləyim ki son ümidim qaldı əhdi pirmanda. Neyləyim ki son ümidim qaldı əhdi pirmanda. Maşallah. Yaxşı ki cib dəsmalı var. Ha. Hamı oynayır da yerində. Şəfiqə xanım da belə bir sümüklərini oynatsa hamımızı. O qədər gözəl oxuyur ki, oynamamaq oynamayır. Mən bir şey demək istəyirəm. Yəni əyləncəni biraz söhbətlə əvəz eləsək daha yaxşı olar. Tamila xanım bayaq Zauru çox təriflədi. Ay belə elə hər bir cəhətini dedi. Bir şey qaldı. Əsas bir şey qaldı. Zaur eyni zamanda çox vətənpərvər oğlandı. Çox. Mən nəyə görə deyirəm? Çünki ara sıra mən efirlərə əvvəllər baxmırdım, son zamanlar baxmaq istəyirəm. Çünki bilirsiniz, bəzən olur, aparıcılarla biz hamımız tanışıq, müxbirlərlə, görürsüz müəlliflərlə, oturanda fikir mübadiləsi apararaq, bəzən görürsüz bizim də görmək istədiyimiz şeyləri onlara deyirik, ona görə baxmaq lazım gəlir. Əvvəllər baxmırdım ki, yox, bu xoşuma gəlmir, bu xoşuma. Amma indi baxmağa çalışıram. Zaur ara sıra verişlərində o vətənpərvər özünü salır. O bütün günlərə həsr olunmuş orada istər şəhidlərimiz, istər qəhrəmanlarımız haqqında söhbətlər açır və mən istəyərdim ki, yəni onun verilişi daha çox populyar olduğu üçün bu mövzular daha çox olsun. Və vətənpərvərlik bəlkə də onun o bölgədən olmağından irəli gəlir kökündən. Deyim, canında varsa var, yoxdursa yoxdur da. İndi bu istedad kimi bir şeydir, onda varsa yoxdur. Mən nəyə görə bunu yadıma saldım? Bu günlərdə bizim uşaqlar, bilirsiniz ki, mən Kulturopolis internet televiziyasının dairə
rəhbəri eləyirəm. Orada bir sorğu keçirdilər küçədə. Veriliş işimizə lazım idi. Azərbaycan bayrağının rənglərinin mənası nədir? İnanın, müxbir gəldi, mənə göstərdi. Dedi ki, Nailə xanım, bir baxın bu sücretə bunu vermək olar efirə. Baxıb gördüm ki, cavabların 98% səhv idi. Səhv idi. 98%-i. Bəli, orada müxtəlif təbəqənin insanları var idi. Və mən elə bil ki, çox pis təsir elədi, mənə şoka düşdüm. Bilirsiniz, tez açdım interneti, gördüm bütün informasiyalar var. YouTube-da da bayraq haqqında məlumat qoyulub. Gəlin, çox gözəl məlumatlar var. Günel xanım, gördüm 77 baxış var ona. Cəfər Cəfərin Azərbaycan bayrağı üzr istəyirəm. Bir dəqiqə üzr istəyirəm. Aha, 77 baxış vardı YouTube-da Azərbaycan bayrağının mənası haqqında. Rənglər nəyi bildirir? Bax, belə söhbətlər efirdə çox olmalıdır. İstər bu verişlərdə, bizim məsəl üçün evimizə qonaq gələndə, lab aşağı mərtəbədə yaşayan qonşumuz var. Biz gələndə hər bir sahəni müzakirə edirik. İstər ədəbiyyat, istər incəsənət, istər siyasət. Yəni, biz siyasətçi deyilik. Amma yəni, söhbətlər tək məişət mövzusuna evləməlidir. Bax, indi bax, məsələn, indi hamı televiziya adamıdır da. Burada oturan insanların hamı, siz maşallah, bizim böyüklərimiz, siz böyüklərimiz. Yəni, siz varkən biz özümüzə birinci deyə bilmirik. Yəni, bu mümkün deyil. Çünki o mədəniyyət, o ərkan, o qayda... Yox, yox. Ümumiyyətlə, söhbət yaş fərqindən getmir. Ümumiyyətlə, peşəkarlıqdan da gedir. Söhbət təcrübədən gedir. Yəni, 40-35 iliniz tamam olacaqdır bu il. Yəni, biləsiniz. Yəni, 35 iliniz tamam olacaq ki... Və Tamilla xanım təxminən bir 50 ilə yaxın olur ki... 45. 50 ilə yaxındır. 45 ildir televiziyadadır bu adamlar. Yəni, bilirsiniz, indi məsələn, deyək ki, Rasim Balayev o günlərim çox belə agresiv, əsəbi, gərgin. Agresiv deməzdim, bəlkə ürək yanğısı ilə belə bir çıxış elədi ki, çılpaqlar, soyunanlar, bilmirəm, yəni qeyrəti olmayıb, qeyrətdən dərs keçənlər, nə bilim, nəyə olmayıb, nədən dərs keçənlər. Yəni, bilmirəm, bu necə təsir elədi sizə? Məsələn, dəstəklədiniz mi Rasim Balayevi? Məsələn, televiziyanın başa düşdünüzmü, yoxsa Rasim Balayevin hissini başa düşdünüz? Bunu bir mənalı yanaşmaq olmaz. Deyim, nəyə görə? Bilirsiniz, efirə müxtəlif adamlar çıxa bilər. Müxtəlif adamlar çıxa bilər. Azərbaycan kiçik bir yerdir. Və baxırsan ki, bir nəfər bu kanalda var, öbür kanalda var. Amma bəyək siz reklam arasında bir söhbət elədik. Mən də filan kəsi çıxartdım efirə. Ancaq ona nə suallar verdim? Ona hansı tərəfdən yanaşdım? Bilirsinizmi? O efirə dəvət olunan adamlar hamı eyni əxlaqa sahib ola bilməz. Bu müğənnidirsə müğənniliyini eləsin, alimdirsə alimliyini eləsin. Yəni, düşünürsünüz ki, televiziyada olan yanaşma fərqli olmalıdır. Yanaşma fərqli olmalıdır. Yanaşma fərqli olmalıdır. Ona görə o Rasim Balayevin dediyində fərq var. Çox böyük, mən ona dəstək verirəm. Bax, bir dəqiqə ben sözümə deyim, məsəl üçün elə bir verilişlər var ki, ekspert qismində, deyəsən, onu məni göstərir. Ha, bu sizi gözləri, yəni biləsiniz yəni. Yaxşı, mən qısa eləyəcəm, acımısız deyəsən. Ekspert qismində efirə dəvət eləyən insanların mənəvi haqqı olmalıdır, müəyyən sözü deməyə. Tamamilə razıyam. Amma indi baxın, bir məqam var. Məsələn, deyək ki, mən çağırıram Şəfiqə xanımı, əstəğfurullah, və yaxud da sizi, hər hansı birinizi. Otururuq, söhbət eləyirik, qəşəng belə bir maraqlı bir söhbət gedir. Daha sonra sizi başqa yerə dəvət eləyəndə sizdə aid deyirlər, bunu sizə heç kim eləyə bilməz. Yəni, bunu da gərək özünə dedizdirəsən, onu özünə dedizdirən insanlar var. Və o aparıcıların güdazına hamımız gedirik. Bir də görsən, hamımızın şəkilini yapışdırırlar. Azərbaycan aparıcıları bərbat vəziyyətdədir. Hər qoyunu öz əyağından asarlar. Çıxart, söylə ki, filankəs bunu dedi, Zaur bunu dedi, Məmməd bunu dedi, Bəri bunu dedi. Kiçik bir məqam var. Hamını gözünə qatmaq olmaz axı. Elədir, düzdür, yox. Təbii ki, bizim çox gözəl jurnalistlərimiz var, gözəl aparıcılarımız var. Yəni, bunu danmaq olmaz. O demək deyil ki, biz batıb gedirik. Sadəcə olaraq görürsünüz belə olanda. Burada bir məqam var. Aparıcıları çoxsunu mən qınasam da bəzənə qınamıram. Niyə onu mənə eləmirlər, Tamilla xanıma, Şəfiqə xanıma eləmirlər, məsələn deyirəm. O sözü demirlər. Onlar da əslində bilirlər onu kimə demək lazımdır. Amma efir elə bir yerdir ki... Milyar. Onu demək olmaz. Milyar var, çərçivə var amma. Çünki bu, biz Azərbaycanımızın mentaliteti var. Düzdür, bizdə müasirlik var. Bayrağımızın rəmzləri nədir?
qırmızı müasirlik də biz müasir olmalıyıq. Avropaya inteqrasiya eləməliyik. Demokratiya, inteqrasiya, müstəqillik budur. Qırmızı rəngdir də. Eyni zamanda biz unutmuruq ki, biz İslam dövlətiyik. İslam sivilizasiyasından olsaq da bunu. Yəni, bunlar nəyə görə mən deyirəm? Göydə türkçülükdür. Bizim gələcəyimiz bu üç və bizim indiki yaşamımızda bu üç rəngin vəhdətindədir. Doğrudur, doğrudur. Biz bunu anlasaq, efirdə o sözləri deyirik. O məşhur cizgi filmdə deyir ya. Görsün necə dərindir. Nailə xanım. Əminəm ki, bundan sonra soruq keçirsəz artıq biləcəklər. Çünki bax elə bugün bizim evimizə toplaşmışıq. Və söyləmək istəyirəm ki, bizim dəyərli diktorlarımız, aparcılarımız da buradadır. Gözəl sənətkarlarımız buradadır. Və bu cür sənətkarlarla bir yerdə, bir masada əyləşmək, bir evdə əyləşmək bizə də nəsib oldu. Elə həmçinin bizim evimizi izləyən tamaşaçılar. Deyirəm ki, Nailə xanım görürsünüz nə qəşəng
xəmirini falan. Bir də deyirəm, cəmaat elə bilər ki, özü eləmir. Hala gəl, artıq efir deyil. Zaurun təbirindən başa düşdüm ki, efir deyil. Bunu belə qoyursam bura. 35 illik yaradıcılığında ilk dəfədir ki, efirdə yemək pişirir Nailə xanım. Mən ya yemək proqramları, ümumiyyətlə yeməkdən söhbət eləməmişəm. İlk dəfədir ki, aha, bizim evdə Nailə xanım. Amma dostlara qonaq gəlmişəm, mən efirçi yox. Allah ona bax. Ha, demək buna görə gözlədikləri adını. Baxın, naxışlarına. Ya, bir şey deyim sizə. Burada oturan adamların hamısının üzündə bir nur var, bir gözəllik var. Həqiqətən belədir. O bir siz nədir? O əxlaqdan gələn nurdur. O mənəviyyatdan gələn nurdur. Ona Allah Taala hər adama verməz. Bu parmağını belə qoyursan, o gözəl adam hər şeyi gözəl eləyir. Bax, gör nə qəşəng eləyir. Belə qoyursan ki, yaxşıdırasan da, yəni altdan belə. Elə bir sümbül hörürsüz. Aha, belə-belə. Mən başqa qoyunu mən göstərirəm. Qorxuram kömək eləyim ona ki. Gör cəmaata. Nailə xanımın əlisi. Ya buna baxın ey bir. Əla. Şəfqə xanım. Çox gözəl. Nə gözəl elədi. Mən bir dəfə daim qızı. Nailə xanım demək bundan əvvəl də söyləmək lazım. Qızı gildə. Eşitdiniz nə deyir Şəfqə xanım? Belə başa düşdüm. Deyir, bu ağzını bir qırğa çıxmamaq lazım ki, ət pişsin. Ət pişsin. Yox, ət pişəcək. Mən eləyəcəyəm. Gəlin şəhər tərəf bir cür edir. Bir də ki, Bakılıların elədiyi dürzə fərqlənir. Qızı gibi yemiş. Gördünüz nədir? Yəqin şəhər tərəf bir cürə eləyir. O tərəfində hər bölgə bir cürə. Müxtəlif şeylər qatmışam. Sizə ki, mən bunu içinə qatmışam. Zoğal turşusu. Bu Balakəndən gəlib. Balakəndən gəlib. Orada hazırlanıb zoğal turşusu. Sonra bir müxtəlif quru ot var ki, o orada bitir. Onu içinə qatırsan. Yəni bir bıçiyətdir bəli. Bıçiyətdir. Əla. Əzizim, o sirkə öldürür də. Mən bir şey soruşum sizdən. Bax, süfrəmiz nətərdir? Əla. Rəngi, Nailə xanımın önlüyü. Nə gözəl yaraşıb, maşallah olsun. Koftası ilə də belə. Rəşad bəyin başmaqları. Başmaqlarımız. Bu hamısı nur tekstildəndir. Bir dənə bura çayı zəhmət olmasa. Bu o süfrədən deyil, o birisi süfrədir, bu pambıq süfrədir. O eləsi də var. Çayı sökürsən üstünə, kofedir, çaydır, nə olur olsun. Yox, yox. Bir dənə safetka ilə belədim, bitdi. Bir qram ləkə qalmaz. Udmur suyu, özünə dartmır. Bilmirəm, nanoteknologiyadır, nə ilə onu hazır elə. Ola bilər də, yəni nur tekstilimizə biz təşəkkür edirik. Bax, gördünüz yastıqçalarımız, döşəklərimiz. İndi mən deyəcəm, bizə pərdə tiksinlər. İnşallah, pərdə demişəm tiksinlər. Bizim telefonlarımız ancaq nur tekstil barədə sual verilir. Elə indidən nömrələrini deyim nur tekstil üçün. Nətər, rahat olun. 051-597-47-87 və şəhər nömrəsi 012-597-47-87. Nurlu bir həyat üçün Nur Tekstil sizin üçün bunları hazırlayır. Eviniz daha gözəl olsun, qonaqların qarşısına dilişim üçün tikiblər bunu. Çox sağ olun. Allah sizi var eləsin. Nə istəyirsən, gedirsən. Elə bil ki, Nailə xanım, gedirsiniz ora, deyirsən ki, məsələn, mənim evimin tərzi budur. Bu rəngdə, bu formada, bu naxışlarla istəyirəm. Bir həftənin içərisində hazırdır. Yaxına gəlir. Evə də gətirirlər, qoyurlar, bağlayırlar, çıxıb gedirlər Şəfqə xanım. Haradaydı? Yeri haradaydı? Şəfqə xanım soruşur. Nur tekstilin yeri. Yerini bilmirəm, amma nömrələri var bizdə. Verərik sizə, söyləyərsiniz. Mən götürərəm. 051 597 47 87. Çox soruşurlar bizdən, həddindən artıq. Aha, biz danışdıq ki, inşallah. Günayın ayaqqablarından bu evdə maşallah yer yoxdur. Bayaq Rəşad bəy danışdıq, hoşuna gəldi ayaqqablar. Meri, sənə də elədi ayaqqablar. Bizim bir aparıcımız var, Nəsim Mirəbizadə. O da ASTV-dən çıxıb da. Onun bir sözü vardı ki, baxırdı, görürdü, hansı xanımda görürdü, Nəsim Mirəbizadə. Bunu kişi üçün olur. Bunun mursqoyu yoxdur. İndi mən də baxdım, xoşum gəldi. Günayın da ayaqqablardan, diğer sponsorlarımızdan danışdıq. Bax, elə yeri gəlmişkən ayaqqabıdan danışdıq, mən də ayaqqabları nümayiş elətdirim sizə. Çəkəcəm, bura biraz yaxın olsun. Afko Shoes-un gözəl ayaqqabları. Tural bəy doğrudan da zövqü gözəl insandır. Təbii ki, bütün mağazanı bura yığa bilmərik. Ona görə də bəzi qismini, bir qismini bura gətirmişik. Fərqli ayaqqablar, hər mövsuma uyğun ayaqqablar, hər yaşa uyğun ayaqqablar hamısı Afko-dadır. Həzi Aslanlıq metrosunun yaxınlığında, Memar Əcəmi metrosunun yaxınlığında və təbii ki, 28 may metrosunun yaxınlığında çox gözəl Afko mağazaları var və bütün ayaqqabları, hər çeşiddə olan ayaqqabları oradan tapa bilərsiniz və
xanımlar, bir sirr açım sizə. Bunu Instagramda da paylaşacağım. O gün Afqoya getmişdim. Bütün ayaqqabılara 40% indirim var. Hətta elə ayaqqabılar var ki, yarı bayarı qiymət var. Özdə yay modellərinə. Hansı mağazada bu var ki, yay gəlməmiş, artıq yay modellərinə 40% indirim var. Ona görə də Afqoya yollanın. İndi efirdə, ekranda telefon nömrələrini də görəcəksiniz. Mən Instagram səhifəsini söyləyirəm. Afqo, altdan xət, şuz. S-H-O-E-S. Rahat-rahat daxil olub, ayaqqabınızı seçib sifariş də verə bilərsiniz. Hamısı gözəldir, özəldir. Təşəkkürlər. Və Keira'dan danışmaq istəyirəm. Bir ispan saç boyasıdır. Bundan əvvəl hər zaman söylüyürdüm ki, mən bir şey istifadə edim ki, gərək ondan ağız dolusu danışa bilim. Görürsünüz ki, saçlarımı da boyadım Keira'nın hesabına. Keira Colors bir ispan saç boyasıdır. Və digər boyalardan fərqi ondan ibarətdir ki, tərkibində keratin var. Və Keira Colors saçda uzun müddət qalır. Yəni, bir dəfə istifadə edirsiniz, saçlarınız daha canlı, daha rəngli olur. Və əziz xanımlar, saçlarınız zədələnibsə, parlaq deyilsə, o zaman da Keira köməyinizə çatacaq. 070-672-6600. Bir daha söyləyirəm. 070-672-6600 və Instagram səhifəsi keiracolors.az. Müraciət edin, alın. Qiyməti də çox münasibdir. Özü də 100 millidir. Yəni, hətta 2 dəfəyə, bu cür saçlar üçün 2 dəfəyə də bəs edər. Təşəkkürlər, Keira. Günay, gəl, Nəsir köklərdən söhbət gedir. Cəfər Cabbarlının, deməli, Seyfəddin Dağlı Cəfər Cabbarlının kürəkənidir. Sizin nəyiniz hesab olunur? Mənim atamın əmsi oğludur. Atanızın əmsi oğludur. Yəni, siz Cəfər Cabbarlı nəsli gedirsiniz, yox, deməli? Yox, yox. Seyfəddin Dağlı nəsli gedirsiniz. Kürəkəndir də o. Ha, o kürəkən. Aha, bildim. Cəfər Cabbarlıdan qız almışıq. Həmin qardaşı qızını almışıq. Böyük qardaşımın qızı Hüseyin Qulu. Nərman müəllim də Arif bəyin dayısıymış. Bir gün mən sizə qonaq gələndə öz nəslimdə nə qədər var? Mütləq Arif bəy, mütləq. Kamil Cəlilov, Nərman Əliyev. Çox var. Bu əh Kamil Cəlilovdan qəşəb bir söz gəlir. Beyim onu, dedə onu nə olar? Zahur, bir əm oğlu da var. Kamil Cəlilov. Gündüz Abbasov. Qabar məktəbi yaratdı. Gündüz Abbasov, o da gözəl aktör. Düz filoloq olub, filoloq olub. Amma o filmləri dəvət alıb. Elşən oynayan gündəli. O da bir əmimiz olub. Bizim Mikanın atası. Bəli. Hə, bəli, bəli. Mikanın atası. Hə, gündüz mən. Əlbəttə tanıyırım. Nəsil var. Mik oğlu. Mika gündüzünün. Aca. Bağışlayın. Bağışlayın. Hazırdır ki. Mən suyu qoydum artıq qaynasın. İkinci gündəyə keçəcəm. Suyumuzu, qoymuşam, qaynayır artıq. Orada bəs eləyəcək də bizə. Hə, bəs eləyəcək. Hə, bu bəs eləyəcək. Barımızdır da. Bax, mən hazırlamışam, duzu siz özünüz təkinə qədər istəyirsinizsə. Mən əldən qoçağam, bilirsiniz də. Bunlarda var axı, bura qoymuşuq da, bunlardan da. Gətirin, ehtiyac yoxdur ona məncə. Barımızdır, narahat olun. Onda duzumuzu tökək. Necə? Görürsünüz. Gəlin. Siz danışınacaq, mən bitirdim. Qızlar var, şərait yoxdur. Adətən, mən də bir şey deyim. Efendim, şəkilinizi çəkin. Mən tərifləməyə vaxtı keçirəm. Nailə xanım, mən evdə yeməyi hazırlayanda, adətən yeməyin duzunu tökəndə hər zaman söyləyirəm, kimin bu ocaqda gözü varsa, kimin bu ocaqda gözü varsa, onun ruhu gəlsin. Yəni, hətta rəhmətə gedən insanları da xatırlamaq lazımdır. Ruhları şad olsun. Mütləq. Nə qədər duz tökmək lazımdır. Xoşunuza gəlir, rahatçılıqdır. Məncə bəs. Mən gör, havaqdan da Tamilla xanımı görmürdüm. Sağ ol ki, qoluşdurduz. Valla. Yaxşı günün olsun. Hələ Zahurdur, Günaydır. Salam söyləyəm. Cəfər Cabbarlının nəvəsi bizə. Canlı yayındayım. Kəmərdir. Kəmər xanımı buradan ateşli salamlar. Biz də salam. Baxın. Selektora qoy, hamımız eşidək də, Qəmər xanımı. Qoy selektora da. Bunun təbiri var, belə-belə. Qəribə təbirlər. Adı, sənə də söz deyiləsidir. Abalam, efirdən adam özü görür, qaş göz eləyirsən. Canlı baxmı? Mənim bir dənə bibim vardı, Feyzilə bibi. Gəlin, keçir doyanı, gəl, qaş göz eləyirdim. Nəsib, hamı görür, qoqulmoq eləyir, qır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 
daha iki sponsorumuz da var Günaycan. Brothouse-umuz var. Mor plusumuz sonra, da qaldı. Mor plusdan da danışarsan. Onu ən axırda eləyirik. Nəyə görə? Çünki qabları yumaq zamanında artıq mor plusa keçəcək. Və bizim bax belə kralımız məndən daha təşəkkür salam. Selektora özün söylə. Qəmər xanım. Özün danış. Qəmər xanım. Qəmər xanım. Ay can. Can, sizi sevirik, öpürük, sizi bağrımıza basırıq. Çox sağ
təbrik edirik hamınızı. Yaxşı günlərdə olasın. Çox sağ olun. Bəs siz niyə gəlmirsiniz? Sizi də bir gün dəvət eləyək, gəlin. Allah qoysa, Allah qoysa. Qohumsuz da, niyə yığılıb gəlmədiniz bir qohumlu əqrabalı burada oturaq deyək. Allah qoysa, mütləq gəlin. İnşallah, öpürəm sizi, öpürəm, öpürəm. Verirəm danışın, verirəm danışın. Siz danışın. Maç eləyirəm. Hə, deməli, gələn həftədən Günay, bir sənin olacaq. Kral Ramazanla bağlı, inşallah Ramazan gəlir. Ramazan gəlir. Ramazanla bağlı möhtəşəm bir dənə kampaniya keçirdəcəkdir. Kralla bağlı superi super olacaq. Gözləyək də. Hə, super. Qoy hamı gözləsin. Bir də morumuz qalıbdı. Mor plusumuz da bilirsən də, əsl İsrail keyfiyyətidir. Evdə nə varsa onunla təmizləmək lazımdır. Yuyucu tozları, qab yuyanları. Döşəmə yuyanları, tavan yuyanları, zaruhət avtomobil təmizləyənləri də var Mor Plusun içərisində. Hal-hazırda bütün marketlərdən əldə eləyə bilərsiniz və orqanik Bakuda da var bu. Və bu cür qab yuyanları var. Çox gözəldir, bunlarlıdır. Qabları kim yuyacaq? Qablar daha təmiz olacaq. Xüsusən də evinizə çox qonaq gəlirsə, eviniz gəlimli, gedimlidirsə, çox ehtiyatla istifadə eləyəcəksiniz. Az-az istifadə eləyəcəksiniz, kifayət eləyəcək yetərincə yuyucu tozları var. Yenə söyləyirəm, bir İsrail keyfiyyətidir, bir brenddir. Mütləq istifadə eləyin, marketlərdən soruşa bilərsiniz. Mol Plus. 8-ə qoyuram, ən axırıncıdır. Yandır, yandır, yandırmışam. Əssalam. Yasəf müəllim, bəs sizin o udunuzun səsini biz nə vaxt eşidək? Hə, yəqin sən Çox sağ olun. Ya Yasəf müəllim. Hədiyyə edirəm ki. Ud ümumiyyətlə suskun alətdir də. Belə yazıq alətdir. Elə bilirəm ürəyim ağrıyır udun səsi gələndə. Kəmanın səsi gələndə. Qısa eləyəcəm. Biz Polşada konsertdə olanda, konsertdən sonra orada bir nəfər bizi dəvət elədi öz restoranına. Hə. Öz restoranına deyir. Halaqdır da. Halaqdır. Xahiş edirəm, deyir, gəlin, mən sizi dəvət eləyəm, özləri çox qalmaq. Amma o musikizdə xahiş edirəm, o alətini də getirirsən. Ha. Adını da bilmir, alət. Alət. Neysə, və çaldıq, mənə şey eləyəndə, çaldıq, yəni ifa elə, mən səs-küy salım var da, yəni, halaqlar, yüzüksəyəm, iskid olursun. Ha, pivədən içəndən sonra aləm dəyər bir bilmək. Ha, ha, biraz rus dinlə. Yəni, o nəsə kim şey elədi, hamı sakit, çalandan sonra əl çaldı, elə dedi, oy. Etək, nito deyir, akustik gitar, nito. Bilinmir ki, nədir? Akustik gitar adı bilinmir. Qaq nazivaniyyət instrument, deyirəm ki, ud, belədir. Qaq, deyirəm, ud. Ha, efirdəyəm, baxmışdan. Sivo, dvi, bukvi. İki hərfdən ibarət.
Allah ürəyinizi açsın. Nə gözəl oldu səhər səhər. Bu üç dənizin simfoniyası gedir. Əhvalı hələ oldu. Bəli. İlyas Mirzəyev, Musa Mirzəyevin oğlu bir əsər yaratdı. Bu odur. Kamança var, kanun var, ud var. Türkiyədə, Azərbaycanda bizi ifa elədi onu. Sən nə xoşbəxt insansan. Bu cürə xalan var sənin. Allah haqqı, bu bir sənə böyük dəyərdir. Dünyanın xoşbəxti mənəm dünyada. Gəzir ölkələri, nəğməm dünyada. Hey! Dünyanın xoşbəxti mənəm dünyada. Valla, doğrudan xoşbəxtəm. Ayrıyatdan çıxartma. Bir ailədə ki, göz açısın. Azərbaycanda ilk qadın kəman ifaçısı. Yəni, bu Şəfiqə xanımdır. Salist. Salist, təbii ki. Yəni, bu Şəfiqə xanım, məsələn, ifası gələndə sanki kimsə oxuyur. Oxuyur, ya. Mən bayaqlarım vokalist ki, mən elə bildim ki, vokalist... Alət oxuyur. Hə, oxuya bilir, ona görə də. İndi sən də keç, oxuyacaq. Şəfiqə xanım səsi də var. Vay, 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 vay. Hələ Nailə xanımdan bir sürpriz gələcək. Zao. O piyanina. Ay, Zao. Nə olsun, mən saza heç getməmişəm, amma ifa eləyirəm. Yox, siz yaxşı ifa eləyirəm. Eşidmişəm. Zaur, bircə onun qadına bax. Nailə xanımın hazırladığı sizlərdən. Mən sürprizimi elədim artıq. O ruslar deyirlər, proizvizeyni iskustva. Rəşad, sizlə Yasəf bəy, sizlə də çəkmişəm. Keçin, əyləşin. Gəllə, mən də baxım. Ay Allah, nə dadlıdır bu. Çox gözəl ifa elədiniz, çox gözəldim. Siz də buyurun, iş eləyin. Nə gəldi? Gəldi bülbül. Xan gəlib, xamır gətirib. Mən bir siz sizə istəyirəm nə ifa eləyir. Nə? Mənim hündür stuldur. Yox, mən rahat. Hə? Mənim xalam gildə ilk dəfə biz gözəl türk mahnısı eşitmişdim. Hansı? İndi ifa eləyəcəm onu. Xalam ilk dəfə onu mənə öyrətdi. Onda bağları, deməli, bu zonada son dayanacaq var. Tamirə xanım, bu zonada son dayanacaq var, canım cənnətli olsun. Əli ayağı. Hə, əvvəl Nailə xanım, xalam gelin bağları orada idi. Hə, indi biraz başqa səmtdədir. Orada mənə ilk dəfə bir gözəl türk mahnısı eşitdim. Qara bir piyano vardı evdə. Hə, biz çalırdıq Mehdi ilə, oxuyurduq, belə yavaş-yavaş başlayırdıq. Mənə bir dənə mahnı oxudu Şəfqə xala. Dedim, bu nə qəşəyə mahnı? İndi onu bir dənə oxusun, sonra sən çal. Yox, bir yerdə oxuyur. Yox, yox, bir yerdə. Bir yerdə. Nə olar, nə olar. Mən də oxuyacam, o gələcək axınca. Nə olar, qurban olaram. Yox idi. Şəfqə xanım, bu gözəlliyi qalıbsa, demək səs də qalıb. Hamısı. Gördün? Mən Vagirə. Gəlin də. Vagirə, Vagirə nə qışa sözdür? Vagirə. Vagirə, var gəl eləyərim. Yox, o türklər deyir, eşlik. Vagirə aslında Azərbaycanda vardır. Vagirə olaram mən də. Yəni, eşlik eləyərim. Sağ olun, xala. Yox, yox, yəni qoşularam. Eşlik, düz. Qoşularam, mən də onunla bərabər nəsə eləyərəm anlamına gəlir. Bəyəniyəm, bəyəniyəm. Sonra... Zoğalın da, dözəksisi də. Məcalim kəsti fələk, bir rüzgar əsti fələk,
Məcalim kəsti fələk Nərəyə çadır kursam İpimi kəsti fələk Nərəyə çadır kursam İpimi kəsti fələk Baharım kızə döndü Yaşım gözə döndü Bülbülüm dər bilirsə Benimki yüzə döndü Baharım kışa döndü Ateşim közə döndü Bülbülüm derdi bilirsə Benimki yüzə döndü Türklər də indi onu çox sevirlər. Nazəndə sevgilim. Nə olar, onu elə də Rəşad. İkinci kupeti var, ey bunun. İndi oxuyaq, Dünya ateş rənginə Boyandı ateşimdən Dünya ateş rənginə Boyandı Boyandı ateşimden Sular söndüremedi Su yandı ateşimden Sular söndüremedi Su yandı ateşimden ha! Baharım kışa döndü Ateşim köze döndü Bülbülün derdi bilirse Benimki yüze döndü Benimki yüze döndü Yan saçlar güle Benziyor beyaz güle Yar saçları lüle lüle Yar benziyor beyaz güne O gül benim hayatımdır Ölürüm de vermem hele O gül benim hayatımdır Ölürüm de vermem hele Yar yaraman, yar yaraman Yar yüreğim Oldu keman kavuşmamız Yar ne zaman, yar ah, ne zaman, zaman Ah ne zaman kavuşmamız Yar ne zaman, yar ne zaman, yar ne zaman Gözleri üzüm üzüm Eller gecem yar gündüzüm Yar gözleri üzüm üzüm Eller gecem yar gündüzüm O gözlere baka baka Soldu yüzüm, soldu gözüm O gözlere baka baka Soldu gözüm, soldu gözüm Yar yaraman, yar yaraman Yar yüreğim oldu keman Kavuşmamız yar ne zaman Yar ne zaman, ah ne zaman Kavuşmamız yar ne zaman Yar ne zaman, ah ne Bütün nostalji duyğulara girdikdə, sizdən bilirsiniz nə istəyirəm? O vaxt ki, necə başlayırdın salamlamağa? Bax, gəlin bura, nə olar, kameradan birbaşa onu edəyəm. Xayiş edirəm. Gözəl olam, Həmilə xanım. Mən sizin hamınızı, kinoda deyirəm, Həzərə.
Aha. O tamaşada deyir, kepezeyim. Bir kepeze zad yoxdur. Axşam proqramı sizin hamınızı ayın 14-də ayın 14-də, iyunun 14-də Muğam mərkəzində mənim solo konsertim var. Həm instrumental. Abala adam gələndə dəvətnamə ilə gəlir. Hələ çap olunmayıb, hələ hazır olunmayıb. Peçatdan sonra gəlib deyəsən. Hamınızı çağırıram orada gözləyirəm. Gəlin Tamila xanım. Gəlin Tamila xanım alqışlayaq. Gəlin, buyurun Tamila xanım. İnşallah. Gəlin biz hazırlaşaq. Tamila xanım. O illərə qaytar. Niyə özün? Xoş gördük sizi, istəkli tamaşaçılarımız. Mənə böyük şərəf qismət olub. Mənim ən çox sevdiyim, hörmət elədiyim, aparıcı. Mən şovmen sözündən xoşum gəlmiş. Aparıcı, əsl aparıcı. Zaur Bəxşəliyev bugünkü verilişimizin qonağıdır. Mən məmnuniyyətlə Zauruma sözü verirəm. Çünki, bilirsən Zaur, bayaq dedin ki, mənə şərəfdir. Doğrudan da mənim özümə şərəfdir ki, mən sizin verilişinizdə iştirak edirəm. Verilişlər indi çoxdur, bütün kanallarda verilişlər çoxdur. Amma sənin ürəyin qədər incə, sənin ürəyin qədər insanları ürəyvə yaxın tutan, duyğulanan bir insan mən tanımıram. Allah səni qorusun, Balovu qorusun, yoldaşlığı, qızıvı. Təşəkkür edirəm sənə. Buyur, Zaur, canım mən. Gəl, gülüm. Mən siz məni uşaqlığıma götürdünüz, siz özünüz də o illərə qayıtdınız. Bəli. Və o qədər mən, bilirsiniz, bizim hər zaman qiddə ilə baxdığımız, həsrətlə baxdığımız, həsrətlə baxdığımız, hər addımda bənzəmək istədiyimiz, hər nəfəsdə hiss etmək istədiyimiz, kəş ki, mən toxuna bilərdim, kəş mən onu görə bilərdim mi deyə biləcəyimiz bir insanlar. Bugün mənim üçün o qədər böyük şərəfdir ki, heç vaxt ağlıma gətirmədiyim, o deyir, heç vaxt beynimdən belə keçə bilməzdi ki, bəlkə belə bir gün nə vaxtsa nəsib olar və siz bu sözləri mənim üçün deyə bilərsiniz. Bu mənə dünyanın ən böyük dəyəridir. Siz, Nailə sən xanım. Sən ondan da çoxlara çox sağ ol. Layiqsən, çox sağ ol. Xanım, bizim ən xanım xatın diktorlarından olur. Ən birincisi olub məncə də. Və ondan da bu sözləri eşitmək təbii ki, mənim üçün şərəfdirsə, sizin üçün də şərəfdir. Siz mənə hesab edirsiniz, çox da dəyərli. Bir də ki, Zal, bu hörməti qazanmışsınız. İnanın, bahara gediriksə, deyirlər, biz Zaur elə çox istəyirik ki, o gün Sumqayıt tərəfə getmişdim, bir xanım vardı, anamız vardı, deyir ki, adını unutdum. Dedi, ora getsən, məndən qucaq-qucaq arada bir bizim məsələdə görür məni. Bilirsiniz, hələ mən anam üçün dedim, sənicə dua eləyirdi. Yəni, bunu da qazanmaq asan məsələdir. Hər adam qazanmır. Bizə milyonlar baxır. Bizə duyğulandıq səhər səhər hamı. Bilirsiniz, tamaşaçı məhəbbətini qazanmaq bilirsiniz nədədir? Bir sirri açım ki, efirdən tamaşaçı məhəbbətini qazanmaq o zaman olur ki, tamaşaçını qıcıqlandırmayasan. Doğru. Və tamaşaçıya xidmət eləyəsən. Özünü yox, özünü təbliğ göstərməyəsən, işini göstərəsən. Və tamaşaçıya xidmət eləyərək onları qıcıqlandıracaq ya söz ya hərəkət eləməyəsən. O zaman milyonları arxasınca apara biləcəksən. Çox sağ ol. Özdə ki, Zaur... Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bugünkü proqramımızı davam etdiririk. Bu axşam Respublika televiziyası ilə görəcəyiniz verilişlərlə sizi tanış edir. Bir neçə dəqiqədən sonra ekspres informasiya ilə tanış olacaqsınız. Saat 18:05 dəqiqədə uşaqları ekran qarşısına dəvət edəcəyik. Əvvəlcə onlara multiplikasiya filmləri, saat 18:35 dəqiqədə isə Azərbaycan faunası verilişi göstəriləcək. İslahat vaxt gözləmir verilişi efirə saat 19:05 dəqiqədə çıxacaq. Reklam saat 19:35-də. Saat 19:45 dəqiqədə
Balacılar üçün lay lay beşiyim lay lay birleşi. Bravo! Ay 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 o illərə qayıtdı xanımımız. Buyurun, buyurun. Yavaş adam adaptasiya olur, qaynayır, qarışır. Kəşki bir saat da artıq olaydı. Nə olar artırın da, bizim canlı yayımı biraz da artırın da. Arif müəllim, özünüzü nətər hiss edirsiniz? Çox yaxşı, amma verilişdi niyə belə tez qutarmayıb? Qutarmayıb ki hələ, qutarmamışıq. Vaxt deyirlər, az qalır. Nə olar canlı yayımı hələ kəsmə. Gedən gəlmiyor acəb, gələm gedmək istəmir. Havada bulut yox, bu nə yuvamız? Mahlede ölü yok, bu ne figan, şu gelmen elleri, acep yamandı, en o yemendir, gülü çemendir, giden gelmiyor.
cevnədəndi. Burası muşdur, yokuştur, giden gelmiyor, acer ne işti. Danışıp dinmeyir sen Leyla'm, halımı bilmeyir sen Leyla'm. Danışıp dinmeyir sen Leyla'm, halımı bilmeyir sen Leyla'm. Görüşe gelmeyir sen Leyla'm. Ürəyimi üzür sən Leyla'm, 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 mənim Leyla'm. Ömrüm, günüm, canım Leyla'm. Ay, oğlum, ayıbdır, sənə yalvarıram Leyla'm, sənsiz ağlayıram mən. Sənə yalvarıram Leyla'm. Yadına sal. İndi icazə ver, sənətkar otursun. Valla, mənə ayıb olar. Mənə ayıb olar. Bilirik ki, bu istedadınız da var. Deməli, bizim... Rəşətçim, bu bizim deməli Royal Musiqi alətlərindəndir, Medelli firmasıdır. Rəşət, inan, nə gözəl alətlər var orada Royal Musiqi alətlərində. Yaxşı, onda şey çalım da. Tezə başlayıram çalmağa. Mən əsas klassika xoşlayıram çalmağa, bilmirəm. Aparıcı ki, aparıcı. Ancaq danışmaq istəyir. Heç nə aparıcı. Mən çaşıram adamları yanında çala bilmirəm. Gəlin özümüzü çevirək. Çalmayayım. Çünki sizin yanınızda mən utanıram. Mən evdə tək olanda, yəni öz-özümə, ürəyim üçün, içimdən gəlir, ruhum üçün öyrənirəm. Notlarına öyrənirəm sadəcə. Əllərinizə sağ olun. Oradan deyirəm. Gördək ki, bu da əlalıdır. Çox sağ olun. Çox sağ olun. Sizin sözünüzdən çıxmadım, amma sağ olun. Bugün mənə, mən tamaşaçı qarşısına belə çıxmamışdım. O, qaynana filmdə deyir, nənə, sənin üçün oxudum, oynadım, indi mənim işirdim, indi mənim pulumu ver, çıxım gedim, nədir? Məni dairəyə saldınız, hər şey elətdirdiniz bugün. Yox, mən bu vaxta qədər edin, oynamamışım. Amma bura bizim evimizdir də. Bugün belə bir mühtəbər qonaqlarla bir yerdə oldum. ASTV-də birlikdə o qədər çalışmışıq. Tamila xanımla biz indi bir bacı kimiyik. Şəfiqə xanımla o qədər konsertlərini biz aparmışıq. Birlikdə iştirak eləmişik. Yafət qardaşımızı o qədər dinləmişik, konsertlərini aparmışıq. Rəşadla da heç də daha biz o bizim rejissorumuz olub xəbərlərdə. Rəşad ürəkdir. Gəlin süfrə başına, gəlin. Çox gözəl bir günümüz keçdi. Sağ olun, mənim əzizlər. Mənim idim amməlidir. Sən nağarmasın ki, iğniyə sap olmaq istəyirsən. Mən biraz. Sapılın əlim, valla, bu zavr deyə məni yedizdirir. Daha baxışlayın. Abalam, evlənmisən, ailəm var, uşağın var. İndi kimə bəyəndirmək istəyirsən özünü? Vəssalam, qardı, getdi də. Düz demirəm Şəfiqə xanı. Deyən bir dəqiqə. Gedirik gürzələri yeməyə, gəlin. Selektorda danış, selektorda. Mən də deyirəm, çəkimiz niyə belə bu qədər sizin artır? Siz yanlış yoldasınız, sağ olun. Gəlin, gəlin.
Kendi yorum demişem Ne ku ki aşık şerbi Dikik hom demişem Bilmemek ne gofti Defter eşkıya verge Sen defi tobe kerdi Tobi gor kemerge Tersun men öz koydu ne doğru Ne goftem ne şok aşık doğru Dele men hizar var şenidi Batı goftem ki aşık nemişem Hanez rengi digi beram ne doğru Dememek ne gofti Per ne keçisi hune Bu her şuru sitani Ne hune aşık hune Dememek ne gofti Defter eşkıya berge Sen defet o bekerdi Tobi kor kemerge Kende dare Uni ki men Kosem ye umre Be paş vesem haber ezin El ne dare Voy voy denir men Aşığı dobure Vakti minerse Çün bilep mi yori Voy denir men Al aşığı dobure Vakti minerse Çün bilep mi yori Voy voy dilim ben aşığı dubori vakti